Əziz dostlar, qonaqlar, sənət sevərlər, ədəbiyyat sevərlər. Bugün çox əlamətdar bir tədbirə toplaşmışıq. Bizim ədəbiyyatımızın aqsaqqal simalarından olan gözəl şairimiz, yazıçımız Yusif Həsən bəyin, Yusif müəllimin 90 illik yubileyidir. Və doğrudan da sənətdə, ədəbiyyatda yaşanan belə uzun ömür hər adama qismət olmur və ən əsas da uzun və məhsuldar yaradıcı ömür. Yusif müəllimin çox sayılı kitabları çap olunub həm Azərbaycanda, həm ölkəmizin hüdudlarından kənarda. Eyni zamanda xeyli sayda şeirlərinə mahnılar bəstələnib, xeyli tamaşaları səhnələşdirilib, ekranlaşdırılıb həm Bakıda, həm Moskvada. Yəni uzun illər ərzində bizim ədəbiyyatımızın aktiv simalarından olub və mən sevinirəm ki, onun 90 illik yubileyi bugün burada Muğam mərkəzində Azərbaycanın ən gözəl mədəniyyət ocaqlarından birində qeyd olunur. Yusif müəllimin yaradıcılığı haqqında burada ətraflı söhbətlər edəcəyik və biz qərara gəldik ki, sadəcə yəni bir təbrik tədbiri, bir söz tədbiri olmasın, həm də bir musiqili gecə olsun. Ona görə Yusif müəllimin şeirlərini xanəndələrimiz də ifa edəcəklər. Yəni o baxımdan düşünürəm ki, çox maraqlı, rəngarəng bir tədbir olacaq. Təbii ki, bizim bütün tədbirlərdə olduğumuz kimi açılış sözü üçün sözü Azərbaycan Yazıçılar Birliyinin sədri, xalq yazıçısı Anar müəllimə veririk. Buyurun Anar müəllim. Əziz dostlar, xanımlar, cənablar, bugün biz görkəmli şairimiz, əməkdar incəsənət xadimi Yusif Həsən bəyin işığına yığışmışıq. Yusif bizim ədəbiyyatının 60-cılar nəslinə mənsub bir sənətkardır. Bu nəsil haqqında müxtəlif fikirlər ola bilər, amma hər halda bir sabit fikir var ki, ədəbiyyatımızın bir çox görkəmli simaları məhz bu nəslə mənsubdur. Onlardan biri də Yusif Həsən bəydir. Yusif ədəbiyyata şair kimi gəldi, bugün də şeir yazır, amma bununla bərabər onun piyesləri də var. Onun mahnıları bugün səslənəcək, məqalələri var, tərcümələri var. Bir cəhətini də qeyd eləmək istəyirəm ki, bilirsiniz, məşhur səyyah Magellan dünya səyahətinə bir dəfə çıxıb, Yusif Həsən bəy isə bir neçə dəfə çıxıb dünya səyahətinə. Fransada olub, İtaliyada olub, başqa ölkələrdə olub və Magellan bu səyahətlərin nəticəsində heç bir şey yazmayıb. Yusif isə romanlar yazıb bu səfərlər haqqında. Ona görə də o Magellandan da üstün bir yer tutur dünya tarixində. Yusif bizim hamımızın dostudur, ağsaqqaldır və 90 yaş yaşamaq hünərdirsə, 90 yaşda yaşayıb yaratmaq iki qat hünərdir. Yusif isə canlıq həvəsi ilə bugün də yazır, yaradır, yubileyini keçirdir, bizi bu yubileyə dəvət edir, biz də onu ürəkdən təbrik edirik. Yusif, ad günü mübarək, o gün olsun ki, mən inanıram, 100 illiyə gələk. Sağ olun. Çox sağ olun, Anar müəllim. Adətən bizdə yubilər özü sonda təbrik edir qonaqları, amma Yusif müəllim istədi ki, əvvəldən ürək sözlərini bildirsin. Ona görə istərdim elə, Anar müəllim ardıca Yusif müəllim özünə söz verək. Buyurun. Mənə deyiləndə ki, mənim 90 yaşımı qeyd olunacaq. Mən çox sevindim. Ona görə yox ki, mən televiziya ekranlarında göstərərlər. Ona görə yox ki, mən barəmdə tərifli sözlər olacaq. Amma ona görə ki, mən burada yaxınlarımı, dostlarımı görəcəyim. Mən burada təzə tanışlarla, tanışlar qazanacağım. Mən sizin hamınızı bağrımıza basıram. Sizə təşəkkürümü bildirirəm. Ən böyük təşəkkür Anar müəllimə olan təşəkkürdür. Mən əminəm ki, Anar müəllim axırıncı nəfəsinə kimi yazacaq. Çünki onun potensialı çox zəngindir. Anar müəllim, Allah sizə ömür versin. Allah sizə ömür versin. Canınız həmişə sağ olsun. Çox sağ olun Yusif müəllim. Bayaq qeyd elədim ki, Yusif müəllimin şeirlərinə çox sayılı mahnılar yazılıb və bu mahnıların bir çoxlarını biz dinləmişik, amma qəribə də olsa heç müəllifinin kim olduğunun fərqinə varmamışıq. Amma indi dinləyəcəyimiz mahnı bir çoxumuzun sevə-sevə dinlədiyimiz mahnıdır. Bəli, bizim tədbirdə bir neçə musiqi qrupu iştirak eləyəcək və onlardan ilk iki mahnını ifa eləyən bizim
Deməli, Azərbaycan Dövlət Televiziyasının Tofiq Əhmədov adına Estrada Simfonik Orkestrinin kiçik heyətidir. Bədii rəhbəri Emil Həsənov. Səhnəyə isə Nicat Cəfərzadəni dəvət edirik. Bahçalarda yasemenler verdi baş başa, laleler bürüdü çemeni düzü. Ay sevgilim, bu yerlerde gezmesey koşa, çemenler, çiçekler gün ayar bizi. Saçlarına gündüzü, benim günüm gündüzü, sensiz mendece özüm, bilmirem özüm. Saçlarına gündüzü, benim günüm gündüzü, sensiz mermece özü, bilmirem özü. Saçlarına gündüzü, benim günüm gündüzü, sensiz mendece gözü, bilmirem özü. Saçlarına gündüzü, benim günüm gündüzü, mehribanım ben sizi, doygusun üzüm, doygusun.
Çok sağ olun. Teşekkür ediyiniz. Sağ olun. Doğrudan da bəzən o birgə iş layihələrini düşünəndə insanın gözünün qabağına da gəlir. İllər keçir. Bəlkə də həmin vaxtda heç Yusif müəllim özü də hiss eləməmişdi, bilməmişdi ki, belə sənət əsərləri bəzən 10 illiklər boyu insanların yaddaşına çökür, təkrar-təkrar oxunur və sanki zamanəsindən, dövründən qat-qat yuxarı qalxır. Və doğrudan da biz həmişə Fikrət müəllimin haqqında danışanda da bunu xüsusi qeyd edirik, Fikrət Qocanın sözlərinə yazılmış mahnılar. Doğrudan da nəğmələrə köçəndə şairin ruhu, onun effekti, təsiri daha güclü olur. Və mən bu gözəl mahnıdan, gözəl musiqidən sonra sözü bizim hamımızın əzizimiz, akademik Nizami Cəfərova söz vermək istəyirəm. Buyurun Nizami müəllim. Çox sağ olun İlqar müəllim. Əziz dostlar, Anar müəllimin dediyi kimi Yusif Həsən bəy 60-cılar nəslinin o qədər də çox olmayan son vaxtlar yaşayan nümayəndələrindəndir və bu nəslin bir üstün cəhəti ondan ibarətdir ki, bu nəsil heç vaxt qocalmır. Yəni ruhən bu nəsil qocalmır. 60-cılar xüsusi bir sosial enerji ilə, bir ideya estetik enerji ilə gəliblər bizim ədəbiyyatımıza və heç vaxt da bunları qəbul eləmək istəməyiblər. Amma həmişə də özlərini təsdiq eləyiblər. 60-cılar öz tənqidçilərini də yetişdiriblər, öz nəzəriyyəçilərini də yetişdiriblər. Şeirdə də, nəsirdə də həmişə o səciyyəvi cəhətləri saxlayıblar. Hətta çox rahat müqayisə aparıb bilmək olur ki, bu şair, yazıcı, dramaturq 50-ci illərdə, 50-ci illərin hadisəsidir. Yəni 50-ci illərdə başlayıb, 60-cı illərdə parlayıb, yoxsa ilə 60-cı illərin yetirməsidir. Bu baxımdan elə bilirəm ki, Yusif müəllim bu nəslin ən səciyyəvi, ən humanist, ən təmkinli nümayəndələrindən biridir. 60-cılar da bir-birindən fərqləndilər. Yusif müəllimin şeirində nəsr xüsusiyyətləri var, nəsrində şairlik var. Yəni, bax, bu baxımdan Yusif müəllim bütün o müxtəlif janrlılığında eyni bir yaradıcı şəxsiyyətdir. Və bir də son zamanlar onun əsərlərində çox dərin o lirika, bənzərə lirikası ilə yanaşı. Bax, indi bu mahnının sözlərini biz eşitdik. İndi çox təəssüf ki, bizim son zamanlar xüsusilə estrada musiqisinin mətnlərini elə yazırlar ki, adam heç bilmir orada nə deyirlər. Amma indi hər bir cümlə yadda qalır. Hər bir cümlə bir mənzərə yaradır. Biz bu çəməndə qoşa gəzməsək, bu çiçəklər inciyər bizdən. Şeir belədir, şeir mütləq sadəlöf olmalıdır. Şeir sadəlöf deyilməlidir. Ən azı dili, ifadə tərzi sadəlöf olmalıdır ki, o sonra o mənanı yığa bilsin. O mənanı lazımı parlaqlıqda və təbiilikdə əks etdirə bilsin. Yusif müəllimin bir yaxşı şeiri var, deyir ki, əvvəl o ictimai, siyasi motivlərə, fəlsəfi motivlərə meylinə görə deyirəm. Deyir, nə bilim, nə vaxtsa, eramızdan neçə yüz min əvvəl bir nəfər obrisinə tərəf bir daş atdı. Sonra oradan bir məhlə yığıldı, indi o məhlə döyüldü də, o icma yığıldı. Bu bir icmanı daşa tutdular. Sonra bir müddət keçəndən sonra ox çıxdı. İndi o tərəfdən ox atdılar. Sonra gəldi çıxdı raket silahlarına qədər. Cəmiyyət gəldi. Yəni cəmiyyətdə inkişaf getmədi. Bizə elə gəlir ki, cəmiyyət inkişaf elədi, mədəniləşdi filan. Amma elə bil ki, o bir-birinə münasibətdə 100 min il bundan qabaq ki, vəziyyət necə idisə, o eləcə də qaldı. Yusif müəllimə inandırsan, səni gözün qabağında istənilən misranı dəyişər,
Amma çətin inandırırsan da, o da o qədər asan başa gəlmir. Mənim üçün çox xoşdur ki, bizim ədəbiyyatımız, daha doğrusu bizim yazıçılarımızın şəxsində, bizim ədəbiyyatımız o müəyyən müdürlüklük yaşını əvvəlki əgər, məsələn, 50 yaşlıydısa, 60 yaşlıydısa, indi onu çoxdandan geridə qoyubdu və bugün bizim 80-90 yaşlı yazıçılarımızın içərisində bizim gənclərdən daha gənc olan düşüncəsi, ruhu etibarilə qələm adamlarımız var. Məsələn, mən Nəriman Həsənzadənin şeirlərini oxuyanda görürəm ki, 30-40 yaşlarında olan adamda bu enerji, bu həvəs, bu ehtiras, bu ruh, bu humanizm yoxdur. Və mən arzu edirəm ki, bizim gəncliyimiz də yaşlaşanda Nəriman Həsənzadə kimi, Yusif Həsənbəy kimi yaşlaşsınlar. Yusuf müəllim, siz nə yazsanız mən oxumağa hazıram. Siz nə yazsanız mən haqqında yazmağa hazıram. Mən çox istəyərdim ki, siz çox yazasınız və sizin düz deyirsiniz. Sizin hələ yaradıcılığınız qabaqdadır. Çünki bu 60-cılar qocalmır. 60-cılar geri qalmır. 60-cılar dövründən ayaqlaşır. Allah sizə verdiyi o enerjini get-gedə gücləndirsin. Bu bizim ədəbiyyatımızın xeyrinədir, mədəniyyətimizin, mənəviyyatımızın xeyrinədir. Sağ olun. Çox sağ olun, Nizam müəllim. Mən yenə də sözü musiqiyə vermək istəyirəm. Bayaq qeyd elədim, Yusif müəllim 200-dən çox səhv eləmirəmsə şeirinə mahnı bəstələnib və Azərbaycanın tanınmış ünlü bəstəkarları ilə bir yerdə çalışıb. Bayaq qeyd elədim, Rauf müəllimin mahnısını oxudu, Rauf Hacıyevin. İndi isə səhnəyə Azərbaycan Dövlət Televiziyasının solisti İlkin Qasımovu dəvət edirik. Buyursun İlkin. Arif Məlikovun bəstələdiyi Yaşatdın Məni mahnısını ifa edəcək. Baxışında dərya dərilliyi var, dəryaya atın məni. Tərlanlara yenilməyən quş oldu, qartalların uçuşunda baş oldu. Zalim ovçu nişanına tuş oldu, Vüsala çatır məni, Vüsala çatır məni. Gözlərində məhəbbət nuru çağır, nura öyrətdin məni. Baxışında dərya dərilliyi var, dəryaya atdın məni. Məhəbbətlə çağlayan bir sel idi, Rabınal həsrət çəkən telidim. Gözdən uzaq çəməndə bir gül idim. Dərdin yaşatdın məni, dərdin yaşatdın məni.
gözlerinde mehabbet nuru parlar. Nura öğrettin beni, bakışında derya derinliği var. Deryaya attın beni, müsala çatır beni. Derdin yaşattın beni, sevgin yaşattı beni. Çok sağ olun İlkin Məlim, çok sağ olun gözəl ifaya görə. Və istərdim sözü müəllifin özünə verim. Çünki Yusuf Məlim özü də bir neçə şeirini səsləndirmək istəyirdi. Mən istərdim elə Yusuf Məlimin özünü dinləyək, şeirlərini oxusun. Sonra yenə gözəl mahnılarla tədbirimizi davam edəcəyik. Buyurun Yusuf Məlim. Bahar da qayıdar, qış da qayıdar. Qayıda bilmərəm, gözləmə məni. Uçqun yuvasına quş da qayıdar, qayıda bilmərəm, gözləmə məni. Baharlar qayıdar, qışlar qayıdar, uçqun yuvalara quşlar qayıdar, dalımca atdığın daşlar qayıdar, küləyə verdiyin saçlar qayıdar, gözündən sellələn yaşlar qayıdar. Qayıda bilmərəm, gözləmə məni. Bilmərəm, gözləmə demək asandır. Dil söylər, nə var ki, dil pəhləvandır. Ancaq ay əzizim, ay işi gözüm, qayıda bilməyən, dönə bilməyən, kamansız bir oxdur, simsiz kamandır. Qayıda bilməyən, nəfəssiz candır. Səsləmə, çağırma məni, amandır. Çəpərdər ardından baxıb boylanma, qayıtmaq yollarım çəndir, dumandır. Qayıda bilmərəm, gözləmə məni. Bəs qayıdan necə? Yusufə Züleyxa qoynu zindandır. Kərəm əslisinin eşqi ilə yandı. Axan gözyaşımdan yollar islanar, sənə qucaq açan qollar islanar, saçına düzdüyüm güllər islanar, külək bir damcını çırpar daşlara, daşlar parçalanar, qumlar tozlanar, sənsiz bir köləyəm, şahımdan kənar, ümmanam selimdən, damcımdan kənar, bir dəli məcnunam, ağlımdan kənar, bülbüləm, gülümdən, bağımdan kənar, elə ah çəkərəm, yer göyə qalxar, sönmüş ulduzlar da ahımdan yanar, qayıda bilmərəm, necə qayıdım? Qorxuram sevincdən, ürəyim sınar. Sevgilim, könlümü üzləsin kədər, sənsiz günəşə də baxmaz bu gözlər, səhraya çevrilər laləli düzlər, quruyar könlümdə daşan dənizlər, sənsiz vətənsizəm, ruhum da qəlbim də hey səni səslər. Eşitsən, kiməsə bəndəm, inanma. Kiməsə şəkərəm, qəndəm, inanma. Olmuşam bir çəngi çəpələ aşıq, bir məkri zənana həmdəm, inanma. Hurilər, mələklər ağışında mən, eyşi işrətdəyəm birdəm, inanma. Məni hər cahilər həmdəmi sanma. Səndən özcə heç kəs yatmaz canıma. Nazı sığal verməz həyəcanıma, qarışmaz, uyuşmaz qanı qanıma. Səni and verirəm, ata anama, yolunda sadağa gedərəm amma, qayıda bilmərəm, gözləmə məni. Ah, necə təşnəyəm çılğın Buseyə, könlümə ot salan çılğın Buseyə, həsrətəm bu sənlə könlümə axıb, yanğıma su söpən o buz kuzəyə,
Kayda bilmerem, döne bilmerem. İnanma, bu söhbet şerdir, yalandır. Sevdanın her anı bir imtihandır. Eşkimiz ebedi yaşasın diye kayda bilmerem, gözleme beni. Mən bayaq qeyd elədim, Yusif müəllim öz uzun yaradıcılıq yolunda bizim bir çox bəstəkarlarımızla əməkdaşlıq eləyib. O bəstəkarlardan biri də bizim hamımızın sevimlisi, gözəl mahnılar müəllifi Oktay Kazımi olub. İndi onun mahnısını bizim üçün ASTV-nin solisti, gözəl gənc müğənnimiz, ifaçımız, hamımızın sevdiyi Tale Yahyayev təqdim eləyəcək. Buyursun Tale. Çox sağ olun Tale, çox sağ olun. Sözü bizim gözəl yazıçımız, hamımızın əzizi Aqil Abbasa vermək istəyirik. Aqil müəllim, buyurun. Əvvəl hamınızı xoş gördük. Sözləri dedi, Anar müəllim də dedi. Nizami Zəfərov da dedi. Sözlərini. Mən Yusif müəllimdən dostum. Həm yaradıcılığına tanışam,
O hoş sözlerin hamısını 60'lılar ve 70'lilerde bu sözler değildiğini tekrar etmek istemiyorum. Tez tez telefonla danışarak ve uzun müddetli gözlüyorduk. Yusuf Ali ben ne diyebilirim? O bir söz var değil. Kimse deyip de sen ordu badiye mi kime 150'ye yaşa deyip de sen o gün görmezsen. Şimdi senin gün o gün olsun 150'in olsun. Biz görmeseydik de görenler görsün. Allah kömüyorlar. Biz de görerik. Görerik. Size uzun ömür arzuluyorum yine. Böyle yaradansız, yaşadansız medeniyetimize, edebiyatımıza hizmet ediyorsunuz. 90 yaş şair için, yazıcı için nedir ki şimdi? Ve bir de o mesele var ki şair ve yazıcıların yaşı da olmur. Ve hiçbir zamanda İrak olsun ölmürler. Nizami ölmediği kimi, Füzuli ölmediği kimi, Semet Furgun, Resul Rıza ölmediği kimi. Şairler hemşe yaşayırlar. Ona göre de siz görmüyorsunuz. Hele innen böyle 300 yılda yaşayasınız. Sağ olun. Çok öpürem sağ olun Nagir Məlim. Çok sağ olun güzel sözlere göre. İndi isə mən istərdim səhnəyə ASTV-nin muğam üçlüyünü dəvət edeyim, trio və bizim gözəl xanəndəmiz Səbinə Ərəblini istərdim səhnəyə dəvət edeyim. Buyursun Səbinə xanım. Yusuf müəllimin şeirini muğam üstə bizə təqdim edəcək. Səbinə xanımı müşayiət edir Tarda Ülfət Həsənli, Kamançada Məmmədəli İbrahimov. Hər ikisi ASTV-nin solistləridir. Buyurun. Seninle o şirin damla
nagahan keçdi. Asiyar oldum kasrında men, hefkan zaman keçdi. Uca dağlar zirvəsində dayandım ki görüm səni, gözlərimin qabağından, gözlərimin qabağından kervan kervan duman keçdi. Yusuf doldur səxavətle xeyr-xahlıq badəsini, deməsinlər şair deyil, deməsinlər şair deyil, Həsən bəy bir ziyan keçdi. Söz koymuşam məni, öyrənə bilmədim ürək sirrini. Unutmaq çətindir gözəlim səni. Unutmaq çətindir gözəlim səni. Gəl gizlətmə mənən sənə sirrini. Sevirəm, sevirəm təmiz eşqini. Gəl gizlətmə mənən sən o sirrini. Sevirəm, sevirəm təmiz eşqini. Gəl gizlətmə mənən sən o sirrini. Sevirəm, sevirəm təmiz eşqini. Gəl gizlətmə mənən sən o sirrini. Sevirəm, sevirəm təmiz eşqini. Çox sağ olun Səminə xanım. Biz Yusif Mərmi şeirlərinin bir hissəsini, bir neçəsini öz dilindən eşitdik. İndi isə istərdim bizim gənc aktyorumuz, Dövlət Televiziyasının aparıcısı Hüseyin Ağa Aslanovu səhnəyə dəvət edeyim və Yusif Mərmi bir şeirini də bizim üçün səsləndirsin. Bir sən olasan, bir də mən. Səndən heç nə istəmərəm. Ölüm istərəm əcəldən. Səndən heç nə istəmərəm. Susuzluqdan yanar canım. Quruyar damarda qanım. Tökər qan çeşmi giryanım. Oyadar xəlqə əfqanım. Sən ey dənizlər sultanım. Damlası məlhəm ümmanım, səndən bulaq istəmərəm, səndən çeşmə istəmərəm, ölüm istərəm əcəldən, səndən heç nə istəmərəm. İstəsəm qaynar ağuşlar,
dolana boynuma saçlar, qarışa ağıllar, huşlar. Gəlsin baş başa qaşların, od püskürsün baxışların, sel sel axsın göz yaşların. Yağdır başıma yağışlar, qoy məni yaxsın ateşler, sönsün gözümdə günəşlər. Gözlərin köksümə xəncər, çəkərəm şövqümə neşlər. Yetər sona bu təşvişlər, səndən heç nə istəmərəm. Səndən heç nə istəməsəm, candan ayrı boş nəfəsəm. Səndən heç nə istəməsəm, quşları uçmuş qəfəsəm. Quruyar dilimdə sözüm, boğular nəfəsdə səsim. Allah mənə sənsizliyi göstərməsin. Sən bağçasan, mən çəpərəm. Sən göhərsən, mən zərgərəm. Sənsiz yazı donmuş qışam. Sənsiz qanatsız bir quşam. Sənsiz məcnunidir ağlım. Sənsiz səhravidir huşum. Qəlbimi mizrab eləyib səni saz kimi çalaram. Min yol başına dolanıb min yol qadanı alaram. Doydum deməz, bəs demərəm. Amma səndən, səndən heç nə istəmərəm. De, necə çıxım teylindən, as məni zəncir telindən, zəhər ver içim əlindən. Yox, amandı, bir səvab et, can evimi viran etmə. Rəhmə gəl, bir inqilab et, qoy bir məcnun ağbaxt olsun leylaların gözəlindən. Ayırma çayı selindən, üzmə mizrabı telindən. Yusif, dəryadır səbrimiz, hər möhnətə dözərik biz. Nə ola bir düşə qəbrimiz, səndən heç nə istəmirəm. Sən xoş nəfəssən sinəmdə, ağrıma səssən sinəmdə. Canım çıxsa bu yollarda, cana əvəzsən sinəmdə. Bir sazın iki simiyik, sən zildəsən, mən səbəmdə. Amma ey yar, səndən heç nə istəməsəm, oxdan çıxar çərxə aləm. Kəsilsəm də dilim dilim, ətəyindən qopmaz əlim. Son nəfəsdə, son sitəmdə, səndən səni istəsəm də, səndən heç nə istəmərəm, səndən heç nə istəmərəm. Çox sağ ol, təşəkkür edirəm Hüseyin ağa. Və sözü, növbəti sözü Yazıçılar Birliyinin katibi, əzizimiz, dostumuz, Mətbuat Şurasının sədri Rəşad Məcidə vermək istəyirik. Buyurun, Rəşad müəllim. Təşəkkür edirəm, çox sağ olun. İlqar, Aqil müəllimdən soruşuram ki, danışdın. Aqil müəllimdə maraqlı xatirələr olar Yusif müəllimlə bağlı. Birini bir yerdə şahid olmuşduq, onu danışacağım. Yusif müəllim çox rahat bir insandı. Çox ondan ünsiyyətli olmaq, ondan dil tapmaq çox asan məsələdir. Və 525-ci qəzetdə çox vaxt yazılarını çap eləmişik. Birinci dəfə necə deməli o vaxtın Mədəniyyət Naziri Rauf Hacıyev və dinlədiyimiz o məşhur mahnının yaranma tarixçəsini danışmışdı. O vaxt üçün də çox maraqlı idi ki, necə oldu ki, nazir bir... şairin şeirlərinə tanımadığı musiqi bəstələdi və onun tarixçəsini danışmışdı, o mahnını da ilk dəfə Mirzə Babayev deyəsən ifa eləmişdi, ona can deməli biz çap eləmişdik, hər yerdə də danışırdı. Və nəsr əsərləri də Yusif müəllimin çox maraqlıdır, xarakterik obrazlar burada. Bir dəfə deməli Peredelkino'da Moskvada baş verən hadisələrdən bir hekayə yazmışdı. Əvvəl onu deyim ki, bizim yazıcı dostumuz Seyran Səxavət Peredelkino'da Moskvada o yazıcılar evində Azərbaycan yazıcılar barədə xatirələri var. Orada həmişə yazır ki,
Yusuf Həsən bəy o qədər gözəl geyinirdi ki, hamısı Rus qadın yazıçıları belə həsəd aparırdılar, hamısı heyranlıqla baxırdılar. Deyirəm, Yusuf müəllim cavanlıqda belə olub, deyir, elə indi də heç Yusuf müəllim pis deyil, 90-ında da belə qalmaq böyük işdir. Və Yusuf müəllim bir dəfə həmin hekayəsi ki gətirdi, dedim, Yusuf müəllim, burada hekayənin mənfi qadın obrazı özbəkdir, yaxşı deyil, deyil, özbək. Özbəklərin xətrinə dəyər. Bunu belə verməyək. Məsələn, Yusuf müəllim getdi iki gündən sonra gəldi ki, düz dedim, mən sənin iradını qəbul elədim, özbəyi dəyişdim, elədim erməni. Erməni qadın eləyib onları. Sözüm qalmadı, hekayəni çap elədik. Yusuf müəllimin maraqlı əhvalatları olub, bəyək Anar müəllim deməli, mən birini danışdım, Anar müəllim də birini danışdı. İndi İntiqam mənim də buradadır. Deyir ki, anam mənim danışdı ki, bəs Yusuf sən gelib ki, bəs anar, Azərbaycan jurnalında əsərim çıxıb, oxudun. Deyir, yox, hələ Yusuf vaxtım olmayıb. Sonra bir də zəh vurdu, səhərsi gün zəh vurur ki, oxudun. Deyir, yox, oxumadım. Onda oxuma. Çünki çox ixtisar eləyiblər. Mən sənə bütün variantını gətirəcəm, onu oxuyarsan. Bu cür o qədər rahatdır və xoş duyğularla biz Yusuf müəllimi həmişə xatırlayırıq. Yusuf müəllim, sizin o nəvəniz ki yazıb, o 10 ildən sonra sizin 100 illiyinizdə sizi 100 dəfə öpəcək. Bax, o 100 dəfə öpüşə görə siz yenə elə o gənclik şövqünü qoruyub saxlayın. İnşallah 10 ildən sonra bir də görüşərik. Sizi təbrik edirəm ürəkdən, var olun, həmişə belə xoş enerji daşıyıcısı olun. Sağ olun. Çox sağ olun, Rəşad müəllim, çox sağ olun. Səhnəyə yenə muğam ifaçılarını dəvət edirik. Azərbaycan Dövlət Televiziyasının solisti, Gəzəl xanəndəmiz muğam müsabiqəsinin qalibi Məmməd Nəcəfov. Buyursun, Məmməd. Dostun yadı vəfasızın
Çox sağ olun Məmməd, çox sağ olun. Muğam müsabiqəsinin qalibi Məmməd Nəcəfov. Növbəti bir maraqlı və fərqli bir musiqi nömrəsi sizə təqdim eləmək istəyirik. Yenə Yusif Məmmədin şeirinə yazılmış bir mahnını bizə təqdim eləyəcək. Azərbaycan Dövlət Televiziyasının Vaqif Mustafazadə adına Sevil Vokal İnstrumental Ansamblını səhnəyə dəvət edirəm. Buyursun qızlarımız, ansamblin bədii rəhbəri əməkdar artist Rəna Talıbova. Dünyasına etirli bir dünya.
Biz Anar müəllim də qeyd elədi, Nizami müəllim də danışığında. Deməli, o sualtı döyüşlər əsəri haqqında danışdı. Biz 2000-ci illərdə ədəbi mühitə yeni gəlib gedəndə ən çox haqqında eşitdiyimiz əsərlərdən biri də məhz Yusif Həsən bəyin həmin o sualtı döyüşlər əsəri idi. Çox sevilirdi, haqqında danışılırdı. Sonra biz tapdıq, oxuduq və o əsər Yusif müəllimin məhz o sahəyə, dənizçilik sahəsində xüsusi münasibətindən irəli gəlirdi. Özü də çalışmışdı, aylar boyu dənizlərin üzündə olmuşdu və bununla bağlı özünün ürək sözləri var, fikirləri var. İstə xahiş elədi ki, ona söz verək və o fikirlərini, o əsərlə bağlı, həmin o, ümumiyyətlə, dəniz mövzusu ilə bağlı ürəyində olan fikirlərini desin. Buyurun, Yusif müəllim. İş belə gətirdi ki, mən dənizlərə getməli oldum. Getməyə bilməzdim, çünki mən Ali Dənizçilik Məktəbinə qəbul olunmuşdum. Fikrim də dənizçi olmaq idi. Okeanlara çıxım, dənizləri gəzim. Nəsə, dənizi sevmişəm. Amma ailə şəraitimin biraz gərgin olmağına görə mən dənizçilik məktəbindən üzüldüm. Ancaq axı, o sevgi qalıb, o məni narahat edir uzun müddət. Mən necə eləyim ki, dənizə qoşum, o niskilim qalmasın ürəyimdə. Dənizçilik dairəsinə müraciət məktubu apardım, yazıçılar tərəfindən. Niyyətimi dedim ki, görmək dənizlə tanış olmaq, dənizçilərin həyatını öyrənmək. Qismət olsa oradan bir şey yazma niyyətindəyəm. Nəsə, gəmilərə getdim. Demək, 8 il ərzində hər il bir neçə ay, 3 ay, 4 ay belə çəkdi. Mən dənizçilərin yanında oldum. Dənizi gördüm, dənizi sevdim. Dənizi öyrəndim deyə bilmirəm, çünki dənizi öyrənmək mümkün şey deyil. Nəhayət, dənizdən bir əsər yazmalı, yazdım. Sualtı döyüşlər. Sualtı döyüşlər romanı haqqında çox söhbətlər oldu, hamısı şirin söhbətlər. Amma romana qiymət verən Anar müəllim dedi, Yusif Həsən bəyin
Sualtı Döyüşler romanı hem Yusuf Həsən Bey'in hem de edebiyatımızın uğurudur. Böyle bir eser ben yazdım. Eserden başka ben denizçiler arasında çoklu dostlar kazandım. Axı denizçilerin dostluğu da çok möhkəm olur. Çünkü deniz her dakika təbiyyatla üz üze durmalı olursan, vuruşmalısan. Denizçiler təbiyyatlarına göre çok çok möhkəm iradeli adamlardırlar. Onların məhəbbətləri de çok dərinə gedən məhəbbətdir. Onlarla dostluq eləyəndən sonra onlardan ayrılma mümkün deyil. Mən sizə bir sirri də açım. Mən əsər yazanda bu roman, başqa romanlar, povestlər, hekayələr nə olur olsun. Onu uydurmuram özümdən, uydura bilmərəm heç vaxtı. Həyatda gördüyüm, başıma gələn və yaxud eşitdiyim və məni heyran eləyən mövzulardır. Mən onları yazanda oradakı adamları yazıram, insanları yazıram. Sualtı Döyüşler romanım 1900 nüshalan çap olundu. O zaman bu çap, bu nəşir bu qədər çox çətin, ağır iş idi. Yəni bu böyük nəşirdi. Sualtı Döyüşler romanının qəhrəmanlarından ikisi buradadır. Ramiz, xahiş edirəm, ayağa dur. Ramiz Şəkəranlı. Bəstəkar Qara Qarayev gəmisinin baş mexanikidir. Mən ona təkcə baş mexanik demirəm. Ramiz çox uzağı görən bir adamdır. Ramiz böyük bir fəlakətdən Manfredoria şəhərini qurtardı və özünün o dənizçi yoldaşları da qurtardı. Bax, Ramiz Şəkəranlı belə mexanikdir. Burada Rahid Mustafayev adlı ikinci bir dənizçi olmalıdır. Xahiş edirəm, ayağa dursun. Dördür, tamaş edin. Rahid Mustafayev Aşıq Ələsgər gəmisinin baş mexanikidir. Mən səfərlərimdə bir dəfə də olsun maşında bir qəza hadisəsi baş versin, gəmi dayansın, arada məxsusluq əmələ gəlsin, belə şey olmadı. Ha, nə zaman mən onun gəmisində oldum, gəmisi saat kimi işlədi. İndi 1900 nüsxə kitab çap olunub, mən deyirəm, görürsən bu kitabları mən nə tərif paylayayım, kimlərə paylayayım. Ramiz Şəkəranlı dedi ki, mənə o kitablardan 150 dənə lazımdır. Dedim, neyinirsən bu 150 dənə kitabı? Dedi, Şəkəranlı kəndi hamısı qohum əqrəbadır. Hamısı mənim qohumlarımdır, dostlarımdır. Mən onlara hədiyə verəcəyim bu kitabda. O apardı. Rahid Mustafayev də kitablardan aldı. İndi əmin o Sualtı Döyüşlər romanında Seyid Sakit var. Seyid Sakit də hardansa xəbər tutdu, gəldi, kitablara apardı. Mən həm də ədəbiyyatı yaydım. Həm də oxucunu ədəbiyyata gətirməyə çalışdım və müəyyən dərəcədə nail oldum. Bundan sonra da bu işi davam elətdirərlər yazıçılarımız. Müəllimlər böyük işlər görməlidirlər bu sahədə. Valideynlər, analar, atalar, babalar, nənələr uşaqları kitaba vərdiş eləməlidirlər. Cəmi bir çətinlik var ki, uşaq kitabı sevsin. Onu sevəndən sonra uşaqdan, kitabdan ayıra bilməyəcəksən heç vaxtı. Diqqətinizə görə çox sağ olun. Çox sağ olun, Yusuf müəllim. İndi isə yenə də söz muğamındır, musiqinindir. Mən səhnəyə
Azərbaycan Dövlət Televiziyasının salisti Malik Həsənovu dəvət edirəm. Yenə də Yusif müəllimin şeirini muğam üstə ifa eləyəcək bizim üçün. Buyursun Malik Həsənov. Baxasam o da gendən ayaman Thank you.
soyundayam bir o püskürse oradan. Bir Züleyha həsrətim kükrəyər yer təkin. Aman aman yarım aman aman ay da dibim da. Tədbirimizin sonuna yaxınlaşırıq. Adətən sonda yubilər öz təşəkkürünü bildirir həm qonaqlara, həm təşkilatçılara. Amma Yusif mənim əvvəldə öz təşəkkürünü bildirdiyinə görə sonda o təşəkkürün əvəzinə xahiş edirik öz şeirlərindən bir neçəsini oxusun və bu ilə tədbirimizi bitirək. Buyurun Yusif mənim. Alışdım Sinə dağından yaxan düymələ düymələ. Ürəyim çıxdı yaxamdan yaxan ot tutar ahımdan, yaxan düymələ, düymələ. Simsarım o qoşa nardı, gördüm də şövqüm qabardı. Əqlim başımdan apardı, oldum axşam sabahımdan, yaxan düymələ, düymələ. Könlüm qiblə sahib səni, çövrür yay tək əyib məni, yaxan düymələyib məni, ayırma qibləgahımdan, yaxan düymələ düymələ. Gözəl, get gör kim cavandır, qaş gözünlə onu yandır, mənə dəymə, beynim qandır, Allah keçməz günahımdan, yaxan düymələ düymələ.